Salam, hər vaxtınız xeyir. Bugün sizlərlə olduqca yumuşaq, tez və asanlıqla hazırlaya biləcəyiniz ləzzətli qozlu bulka resepti paylaşacağım. Xəmirini hazırlamaq üçün yoğurma qabına 2 stəkan ilıq süd, 1 yemək qaşığı quru maya, yarım stəkan, yəni 100 qram şəkər tozu və 1 stəkan un əlavə edib yaxşı qarışdıracağım. Kütlənin üzərinə 2 yumurta, 1 dolu yemək qaşığı xama və ya yağlı qatıq əlavə edib təkrar qarışdırdım. Üzərinə ələnmiş unu az-az əlavə edəcəm. Əvvəlcə 2 stəkan unun üzərinə yarım çay qaşığı qədər duz əlavə edərək qarışdırdım. Təkrar 2 stəkan un əlavə edib əlimlə xəmir yoğuracağım. Unun miqdarı az gəldiyi üçün 1 stəkan daha əlavə etdim. Xəmir topalanmağa başlayanda üzərinə otaq temperaturunda yumuşaltdığım 50 qram kərə yağını əlavə edib yoğurmağa davam edəcəm. Dəzgaha 1 yemək qaşığı qədər un əlavə edib xəmiri dəzgahda yoğuracağım. Gördüyünüz bu şəkildə təxminən 5 dəqiqə ərzində yağ tamamilə xəmirə qarışana qədər yoğurmaq lazımdır. Ümumilikdə 6 stəkan və əlavə olaraq 1 dolu yemək qaşığı qədər undan istifadə etdim. Hər zaman dediyim kimi istifadə etdiyiniz ərzaqların formasına, unun markasına görə miqdarı da dəyişə bilər. Ələ yapışmayan yumuşaq bir xəmir əldə olunmalıdır. Xəmiri yoğurma qabına yerləşdirib, üzərini streçlə örtüb, otaq temperaturunda 1 saat, 1 saat yarıma qədər dincəldəcəm. 1 saat yarımın sonunda xəmir 2 qat qabarıb havasını alıram. Dəzgaha alıb uzunsov forma verərək hissələrə böləcəm. Onu 12 hissəyə ayırdım və bulkların ölçüsünün bərabər olması üçün tərəzidən istifadə edəcəm. Hər kündənin ağırlığını 136-135 qram olmaqla götürəcəm. Böldüyüm xəmirləri kündələyərək üzərini örtüb otaq temperaturunda 5 dəqiqə ərzində dincəldəcəm. Üzəri üçün 100 qram qoz ləpəsini mətbəx robotundan keçirmişəm. Bir yumurtanı ağlı sarılı olmaqla yaxşı qarışdırdım. Əlavə bir qaba yarım stəkan şəkər tozu və xırdaladığım qoz ləpəsini əlavə edərək yaxşıca qarışdırdım. İlk kündədən başlayaraq bulkalarımı hazırlayacağım. Kündənin bu şəkildə alt tərəfindən tutaraq əvvəlcə yumurtaya, daha sonra şəkərli qoz ləpəsinə bulayacağım. Hazırlanması bu qədər sadədir. Bütün kündələri eyni qayda ilə əvvəlcə yumurtaya, daha sonra şəkərli qoz ləpəsinə bulayaraq yağlı kağız sərdiyim sobalisinə yığacağım. Bulkaları əvvəlcədən qızdırdığım 200 dərəcəli sobada alt üst rejimdə üzəri qızarana qədər təxminən 20-25 dəqiqə ərzində bişirəcəm. Bişmə vaxtı hər zaman dediyim kimi sobanızın markasına görə dəyişə bilər. Bulkaları sobadan çıxarandan sonra daha yumuşaq olması üçün üzərinə mətbəx dəsmalı örtüb otaq temperaturunda soyutdum. Bu qədər, artıq çox yumuşaq və ləzzətli bulkalarım hazırdır. Sizin də hazırlamağınızı tövsiyə edirəm. Üzəri xəfif xırçıltılı, içi isə yumşaqdır. Bu qədər dəyərli izləyicilər, ümid edirəm video sizlər üçün faydalı olar. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşərik. Sağ olun, Allaha əmanət olun.